2 saat mənə vaxt lazımdır ki, mən bu ərazinin başına fırlanam, çəkəm. Bizim futbol meydançamız necə özəlləşə bilər? Yalandan şahmat bu adiyinə. Cəllabad rayonu Əli Qasımlı kənd sakini Ələkbərov Hicran, kəndin futbol stadionunun İmanov Mahir adlı şəxs tərəfindən zəbt edilərək əkin əkildiyini iddia edir. Kənd sakini bu qanunsuz fakt haqqında dəfələrlə müxtəlif dövlət qurumlarına müraciət etsə də, məsələnin həllini tapmadığını bildirir. Məktubların cavabları, məktubları, yəni ümidin üstündə çəkməyimə baxmayaraq 6-6 çoxdur. Yəni durub bir-bir saysam, bax, yəni dəfələrlə mən baş Azərbaycan Respublikasının baş prokurorluğu mənə məktub göndərib. Ələkbərov Hicran Təzəxanoğluna surəti gəlsin və müəllifə xəbərdarlıq olunsun. Gedirəm ora, mənə deyirlər get polisə. Mənə ondan sonra yenə də Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyindən Cəlilabad rayon polis şöbəsinə gəlib. Mən yazmışam Azərbaycan Respublikasının İdman Federasiyasının prezidenti Azad Rəhimov cənablarına. Nə olsun, cavab gəlir çıxır mənə, aylarla gözləyəm. Mən yazmışam korrupsiya idarəsinə. Ondan sonra mən yazmışam Vitya prezidenti Mehriban xanıma. Mən yazmışam deməli Kamaləddin Heydarov cənablarına. Mən yazmışam çox yerlərə Mehriban xanıma. Anar Nəcəfova, ondan sonra yazmışam mən burada Azad Rəhimov cavabı da gəlib. Anar Kərimova, sahibə Əli qızı Qafarova xanıma, Milli Məclisin sədri. Yəni mən bunları yazıram, mənə Cəllabada gəlsə də pınla həmin şikayətçiyim, mən kiminə şikayət etmişəm. Burada sənət elə deyirlər ki, düzgün qaydasındadır, məni yola salırlar. Olmaz, axı dövlətin o boyda istədiyonu, raşotqalı şəkildə mən çəkisəm də, göstərsəm də, necə o sənətləşə bilər, necə faktlarla, hansı tarixdə və kimlərin adı ilə nə tərdir, o subuta yetirilməlidir, göstərilməlidir. Yəni qanun qabağına qoyulmalıdır. Gedib pılın verir, gəlir bir yana mənə telefon vasitəsilə, hə, sənət öz həllini tapdı, elə olmaz. Məni yollayırlar, mənə baş prokurorluqdan məktub gəlir, mən Cəllabada gedirəm, məni niyə ləngidirlər? Mənə prezident administrasiyasından icra hakimiyyətinə məktubun cavabı gəlib ki, iş araşdırılsın. Mənə bugün biri zəng edir ki, sarı kağız belə deyir, belə deyir, olmaz belə bu. Bir nümayəndə gəlsin ki, Cəllabadan Əli Qasımlı kəndinə, gəlsin bizim stadionun ərazisini çəksin. Görsün orada necə sənətləşib, necə saxtalaşıb. Yəni vətəndaş o boyda stadionu mənimsəyə bilər, sənətləşdirə bilərsə, faktı tüskə gəlir sənəti dəqiq, real yerindədirsə göstərsin də. Gedirik ucu bucağı. Bunu yığıb yığışdırmaq üçün nə mənim telefonumun yaddaşı çatır çəkəm, nə öz mənim canım xəstə olduğu üçün nə də xəstəliyim əl verir çəkəm. Bu ərazidir. Həmin futbol meydançamız 3 hektara yaxın olan ərazimizdə kartoşka əkilir. Obyekt atırıb qabaq tərəfdən, yol tərəfdən. Baxılsın, mən yalan demirəm, olduğu kimi deyirəm. Biz belə əlimizdən çıxdığı üçün məhrəsiz var. Bizim idman meydançamızda kartoşka əkilib, məhrəsizdə su var. Bax, bax, bax. Görürsünüz ki, məhrədə kartoşka su var. Bu da belə. Yəni, mənim tamamilə şərtim sözüm düzdür. Hələ də mən 2 saat mənə vaxt lazımdır ki, mən bu ərazinin başına fırlanam, çəkəm. Bizim futbol meydançamız necə özəlləşə bilər? Yalandan şahmat bu adı ilə sənətləşdirir, yuya. Zəbd edib, dövlətin stadionu, zəbd edib İmanov, Həsən Şahverən oğlu. Necə ola bilər bu? Mənə də deyir ki, səni öldürdürəcəyəm bu işin üstünə düşdüyün üçün. Niyə mən ölməliyəm? Məni o yaradıb və məni o qoruyur, məni bəlkə də öldürə. Cənab prezidentə də telegramma vurmuşam bu haqda. Hələ də mən gedəcəyəm. Bunu çəkmək üçün